Dostumuz burada oturmuştu, Pünhan. İlk defa efirlərə səhiylə çıxıb, ən gözəl məclislərə sən onu aparmısan, dəstək durmuşsan. İndi kişi səndə əlinin duzu yoxdur, indi bunu başa düşdük. O günləri çox pis oldum və mən gördüm ki, sənin yaşın ona gətirdi ki, sən danışığından hiss elədim ki, o nəyə pis oldu? O deyir, hayf mənim əziyyətimdən. Yəni, səncə niyə belə oldu? Ümumiyyətcə, çalışmışam hamıya, əlimdən nə gəlirsə eləyim, amma Pünhan üçün çox əziyyət çəkmişəm. Pünhanın nəinki sənətlə bağlı, sənətdən kara qara işlər olub, onlara da əziyyət çəkmişəm. Yəni, problem olub, nə bilim, çox atası xəstə olub, həftələrlə gedib bir yerdə banisədə yanına dəymişəm. Yəni, sənətdən kənarda çox istəmirəm, efirdir. Mən amma deyəcəyəm, mən bilirəm ki, bir xanımla, bir xanım müğənni ilə Pünhanın bir problemi var idi. Və tacirin ad günündə o xanımın yanında elə insanlar gəlmişdi ki, orada Pünhanın başına bir iş gələcəkdi. Nə mənadır? Dava düşəcəkdi. İndi cavan oğlan da ona bir şillə də vursalar, yayılsa bu yaxşı idi. Mənə maraqlıdır ki, sən orada o məclisdən qabaq təyin elədin ki, o adamlar kimdir, ora zəng vurdun. Cavan oğlanlar da olaraq xahiş elədin ki, mən axsaqqalam, xahiş yəni, manav durub başqa nə eləyə bilər ki? Bax, ondan sonra çıxıb necə nə demək olar ki, belə, yəni. Mən demirəm, Əflatun müəllimə böyük hörmətim var. Yəni, sənin pis vaxtında bilirdi ki, orada bir dənə adama nito bir hərəkət video çəkilsəydi, viral olacaqdı. Bundan sonra deyirsən, eləməyəcəyəm heç nə. Deyirəm, amma mümkün deyil, gən edirəm, mümkün deyil. Amma bilirsən, çörəyin duz olmaz. Bir Pünhan da öyle, Pünhandır, Pünhanımız var da yola veririk. Pünhanda olsa bilirsən, elə nə istəyir edir. Ancaq çox belə şey olmaz. Məsələn, mənə nə vaxtsa bir 10 il, 20 il bundan qabaq mənə kimsə bir istakan su veribsə də su. Onu mən hər görəndə deyirəm ki, Allah onu balasa, o vaxtı bizim, mən ona o qədər dəyər verirəm. Mən onunla yaşayıram. Adam var. Mən açıq danışacağım sənə. Buyur. Sevgimə salamlayıram buradan, gözəl müğənnidir, cavan müğənnidir. Sən aşağısı sevgimlə toylara düşürsənmi? Yox. Sənin sevgimdən bir astacağın varmı? Qəti. Niyə Pünhana görə sən sevgimə və onun ətrafındakilərə ağız açmalıydın ki? Bax, niyə? Bax, niyə də sual verirəmsin, ay kişi? Yusuf Mustafayevlə toya gedən adamdır bu. Amma sən bilərək ki, bunun Pünhanla böyük bir problemi var, hətta bu problem gelib polisə çıxmışdı. Sən özünü niyə atdın ki, yanına? Çünki mənə Pünhan öz zəng elədi. Mənə öz zəng elədi ki, bəs mən gəlirəm orada bəs belə dedim, narahat olma, gəl bəli, yəqin ki, məni işlərlər. Sağ olsun, onlar da ki, elə bir kəlməyə, hamısı dedi, sən ağsaqqalsan, böyüyümüzsən. Yəni, bu efir söhbət də öyle, Tolipolun yanında... Burada cinayət yoxdur, bu efir söhbətdir. Baxın, bu günləri hamıya aid edirəm bunu. Bu kişilər ömürlərini bu sənətə qoyublar ona görə ki, birincisi olan kişiliklərə bir xərər gəlməsin. Söhbət buradakı 3 kişidən gedir. Bizim ekran qarşısında oturan milyonlarla ləyaqətli, qiriyyətli kişilərimiz var, ondan gedir. Bu kişilər həmişə kiçiyə görə gedib kiməsə ağız açıblar. Amma hər şeyi dəyərləndirmək lazımdır. Bilirsiniz, bu günləri biz efir xatirinə, reklam xatirinə çıxıb nəsə demək, sonra da ki, əmimsən, daimsən, biz topuğa, daldan atılan daş topuğa deyil.